Aha, çal. Değilsen koşulmuşsun. Aha. Okey. Start vereyi göstermeyelim. Akşamlı seyir olsun. Değerli dostlar, Jojo Tahsil Merkezi'nin Facebook sayfasında canlı yayınlarımız devam ediyor. Canlı yayınımızın növbəti qonağı Panda School Elin Məktəbə qədər Fi Galeri ve Dadaşsoy Business School təhsil platformasının təsisçisi ve rəhbəri 700 bal toplayarak Ali Məktəbə daxil olmuş Elvin Dadaşsoy'dur. Akşamınız seyir olsun Elvin Bey. Hoş gördük Gülsüm. Hoş gördük. İlk önce teşekkür ederim. Ben başta Bünyat Məlim olmakla bütün komandanıza, sizin özünüze ve hemçinin o gence de belediğim bizi görmek isteyen dostlara çok sağ olun ki davetlediniz bu belediğim canlıya çıkardınız. Ümit ederim ki bu karşıdaki yarım saatimiz, bir saatimiz uşaqlara faydalı olacaktı. Çok sağ Bildiğim olun, kadarıyla teşekkür ederim. Biz de Göcöl Təhsil Mərkəzi adından size teşekkür ederiz için davetimizi kabul ettiniz. Elvin Bey, bugünkü mövzumuz uğurun sirri 700 bal hayal değildir. İstiyordum sizin öz dilinizden eşidək o uğur tamam. hekayenizi. Necə oldu ki 700 bal toplanıldı? Hansı Ah. yollardan getirdi? Ümumiyyətlə, ilk öncə bunu vurgulamaq istəyirəm ki, universitetə yüksək balla girmək, 700 balla, 690 balla girmək, bu yəni həyatın, belə deyim də, uğuru deyil. Yəni, ümumiyyətlə, uğur nədir sualına? Uğur çoxlu pul olmaq deyil. Uğur, məsələn, yalnız sevgi olub pulsuz olmaq da deyil. Uğur, 700 bal toplayıb, amma, belə deyim, sevgisiz olmaq da deyil. Bunlar ayrı-ayrı, evi puzzle'ın ayrı-ayrı parçalardır da. Yaxşı universitet puzzle'ın bir parçasıdır. Doğru sevgi münasibəti puzzle'ın digər parçasıdır. Çoxlu pul kazanmaq puzzle'ın digər parçasıdır. Sağlam bədənə sahib olmaq puzzle'ın bir parçasıdır. Biz həmişə bu puzzle'ın digər parçalarını tamamlamalıyıq. Biraz fəlsəfi danışdım. Mən istəyirəm uşaqlıq dövrünə qayıdaq, məktəb dövrünə qayıdaq. Deməli, ben olmuşam Qubar rayonunun Susay kəndində. Bizim kəndimizin adı Susaydı. Bu su soylarının adından götürülüb. Tarixçilər bilər, su tayfaları, Alban, Kimmer, Sak tayfaları və müxtəlif qədimi tayfaların yaşadığı 4000 il tarix olan bir kənddir. Bir kənddə doğulan uşaq neyə bilər? Yəni xəyalları nə ola bilər? Kənddə doğulan uşaq, rayon uşaqları belə deyim, çox yaxşı bilirlər. Bizim xəyallarımız adətən nə olur? Böyüyəndə bir fermamız olsun, bir Niva maşınımız olsun. Nə bileyim, ümumiyyətlə Bakı bizim gözümüzdə bir Los Angeles'a bənziyir. Hansı ki, Bakıda uçan maşınlar olur, oradakı insanların gözündən bilik tökülür. 700 bal toplayan insanlar da mütləq gözündə açıq olmalıdır. Onlar gözlərindən belə hərif tökülən adamlardır. Belə xəyallarla böyüyən bir uşaq olmuşum. 6-cı sinifdə bir min yoldaşı məni Türk liseyinə gətirdi. Kənddən Türk liseyinə gətirdi ki, imtahan verin. Və iş elə gətirdi ki, o imtahanda birinci yer topladım Türk liseyinə imtahanda. Amma ondan qabaq da kənddə bir xeylaq kitab oxuyurdum. Yəni, məsələn, babam kitabxanaçıdır deyin, kitabxanadan qalaq-qalaq kitablar gətirirdim və oxuyurdum. O kitabları oxuduqca elə bir xəyal qurma qabiliyyəti formalaşırdı. Məsələn, tutaq ki, siz Erich Maria Remarque'ın Zəfər Tağı əsərini oxuduğunuz zaman o baş qəhrəman Ravik'in həyatı sizin belə deyim, beyninizdə canlanır və siz onu təsəvvür edə bilirsiniz. Düşünürəm ki, uşaq yaşında çoxlu roman oxumaq insanın xəyal dünyasını zənginləşdirir. İnsan olmayanları xəyallamayı öyrənir. 6-cı sinifdə gəldim, Türk liseyinə qəbul oldum, amma Türk liseyində təhsil almaq üçün kifayət qədər pul ödəmək lazım idi ora. Səhv edirəmsə 3000 dollar idi o vaxt. O vaxtı bu. 2000 nə qədər pul. Türk liseyindən dedilər ki, biz birinci yer tutduğuna görə 3000 dolların 10%-ni keçiririk, amma qalan pulu siz ödəməlisiniz. Halbuki ondan qabaqki dövrlərdə birinci yer tutanlar ümumiyyətlə təhsil haqqını azad edirlər. 3000 dollar da o vaxtı düşünün ki, bir 5-6 inəyin puluydu da və bizim ailəmiz bunu ödəyə bilmirdi. Bizim ümumiyyətlə 5-6 inəyimiz belə yox idi və ona görə ben orada oxuya bilmədim. Amma bir min yoldaşı dedi ki, bu uşaq orada qalıb zay olmasın. Biz onu gətirək Qubada adi bir məktəbə qoyaq və mənə adi, belə deyim, istedadlar adlanan bir məktəbə qoydular və orada təhsil almağa başladım.
2006-cı ildə bibimgilin maddi imkanı zəif olduğu üçün artıq onlar dedilər ki, atama, siz bu uşağı başqa bir məktəbə, başqa bir şəhərə və ya da kəndə qaytarsanız yaxşı olar. Atam o vaxt radikal qərar verdi və o dedi ki, bu uşaq kəndə qayıtmasın, orada zay olacaq. Gəl biz bunu Sumqayıt şəhərinə göndərək. Sumqayıt şəhərində bir yataqxana alaq və öz evimiz olsun. Biz bütün mal-qaramızı satdıq və bir yataqxana aldıq. Yataqxana bir 4-ün 6-ya bir otaq düşünün, hansı ki özünün hamam və tualeti yoxdur və 5-6 ailə bu bir hamam tualetə baxır. Biz yəni köçərək ailə olaraq ora gəldik. 2 il orada mən hazırlaşdım universitetdə. Hazırlaşdım deyərkən 10-cu 11-ci siniflərdə bizim belə deyim müəllim yanına göndərməyə imkanımız yox idi. O vaxtı Göygöl kimi kurslar da yox idi. Bir dənə Araz kursu var idi səfirəmsə. Qafqaz Universitetinin elə bir təşkilatı idi. Araz kursu da səfirəmsə 100 neçə 120 manat idi. O vaxtda isə repetitorlar hazırlayırdı 20-30 manata biri. Və o düşünün ki heç 20-30 manatımız belə yox idi bizim ki bir repetitor. Yəni bir repetitor yox, ümumilikdə repetitorlar verməyə. Biz necə razılaşmışdıq 3 repetitorla? Onlara kənddən bir məsələn kartof göndərirdilər, verirdik, nə bilim, çolpa, toyuq, yumurta göndərirdik. Və repetitorlarla belə qeyri-rəsmi razılaşmışdıq. Bu cür gedirdi hazırlıqlar. 11-ci sinifdə nə baş verdi? 11-ci sinifdə ən yaxşı bildiyim fən fizikaydı, riyaziyyat idi. Və birinci qrupa hazırlaşırdım mən. Bir gün sentyabr ayında oturub fikirləşdim ki, mən doğrudan da məsələn fizik olmaq istəyirəm, mühəndis olmaq istəyirəm, proqramçı olmaq istəyirəm və anladım ki, mənim istədiyim bu deyil. Mən ünsiyyətçil adamam, insanlarla ünsiyyət qurmağı sevən adamam və mən daha yaxşı olar ki, biznesi seçim, idarə etməni seçim və beləcə 2007-ci ildə qərarımı dəyişdim və ikinci qrupa hazırlaşmağa başladım. Bütün müəllimlərim dedi ki, bu doğru qərar deyil, Elvin, çünki sən fizikadan Respublika Olimpiadasına çıxıbsan, sən elə birinci qrupda qal. Amma hiss edirdim ki, xəyallarım o deyil də, yəni mən daha çox qrup yaratmaq istəyən, biznes qurmaq istəyən insanam, yəni bundan alışıb yanan insanam. Baxmayaraq, heç bir biznes təcrübəm yox idi, hələ onda məktəbli idi. Və 11-ci sinifdə, belə deyim, başladıq ikinci qrupa hazırlaşmağa. Məsələn, bugün bir abituriyentlə söhbət edirdim. Mingəçevir şəhərindəndir. Ailəsi onu stomatoloq kimi hazırlaşmağa göndərir. Bugün söhbət edirəm və deyir ki, mən bilirəm ki, deyir, stomatoloq kimi mən çox yaxşı stomatoloq olacağım, amma atamın avtomobil ehtiyat hissələri mağazası var. O mağaza mənə daha çox xoşbəxt edir. O mağazaya gedəndə, avtomobil təmir eləyəndə, nəsə satıb pul qazananda mən daha çox xoşbəxt edir. Bu insanın içində bir potensial biznesmen var. Amma o ailəsi onu stomatoloq kimi yönəldir. Beləcə ikinci qrup hazırlaşmağa başladım. Mən ilin ortasında, yanvar ayında ilk sınaq imtahanı oldu. İlk sınaq imtahanında mən 560 topladım. Halbuki mənim sinif yoldaşlarım həmin vaxtı 650, 680, 700 bal toplayan var idi yanvar ayında. Və belə deyimdə o deyil, kör xoşbəxti idi başqalarının gördüyünü bilməyənə qədər. Okay. 560 bal bəlkə də bizim üçün rayonda çox əla bal idi, amma yanında 680, 700 bal toplayan sinif yoldaşların olanda 560 bal sənin üçün heç nə olur. Yəni depressiyadan başqa bir şey yaratmır və beləcə mən bir növ depresiya düşdüm yanvar ayındakı. 560 bal nə baldır, bununla mən heç ara qəbul ola bilmərəm. Və götürüb qapının üzərinə yazdım 680. Ki, mən 680 bal toplayacağım. 680-də necə olub yazdım? Bir dəfə bir psixoloqla görüşdüm və dedim ki, mən 560 bal toplamışam və depresiyadayım da. Soymuşam artıq, hazırlaşmaq istəmirəm. O psixoloq əlini masaya çırptı, dedi ki, səndə sözü bütövlük yoxdur, sözü və sadiqlik yoxdur. Əgər sən yüksək nəticə istəyirsənsə, bütün qəlbinlə, bütün hərəkətlərinlə məqsədə sadiq olmalısın. Dedi, əgər bir şeyə çox istəyirsənsə, ged onu qapımızın üzərinə yaz. Okay? Hansı balı toplamaq istəyirsən, ged onu qapımızın üzərinə yaz. Hər gün çıxanda görən, içəri girəndə gör onu. Həmçinin dedi ki, hansı universitetə girmək istəyirsənsə, ged həmin universiteti gəlsin.
ya da onu o anı bir yaşa, onun bir pilləkənlərinlə qalx, otaqlarına bax, bufetini gəz. Orada oxuyan uşaqlarla söhbət elə. Və beləcə mən getdim, o vaxtı Qafqaz Universiteti var idi. Qafqaz Universitetini bir gəzdim. Bütün günü gözümün qabağında Qafqaz Universiteti canlanırdı ki, mən Qafqaz Universitetində gedəcəm, orada oxuyacam. Orada belə gözəl mühit var. Və 680-li qapının üstünə yazmışdım və hər gün belə gözümün qabağında o canlanırdı ki, mən 680 yığmışam və Qafqaz Universitetində oxuyuram. İndi mən anlayıram ki, o vaxt mən bunu başa düşmürdüm, proses necə baş verir. Ola bilər, bizi izləyən abituriyentlər də buna biraz sualla yanaşsınlar. Xəyal eləmə qabiliyyəti çox önəmlidir, çox. İnsan davamlı olaraq nələri xəyal eləyirsə, bir gün onları əldə eləyir. Və beləcə hər gün mən xəyalımda canlandırdım 680 bal toplamağı və Qafqaz Universitetində oxumağı. 2008-ci il, deməli, iyul ayı gəldi və imtihan günüdür. Mənə çox müəllimlərim deyir ki, deməli, imtihan gününə 3 gün qalmış oxuma, heç nə eləmə, biraz istirahətlə, yəqin ki, siz də tələbələrinizə belə şeylər tövsiyə edirsiniz. Amma mən elə bir iyun ayında görürdüm ki, elə bir imtihana bir ay qalmış, mən tarixdən çox zəifəm, çox. Tarixdən mən 15 dənə falan düz yazırdım, çox zəif idim. Və mən axırıncı, bir də biraz da coğrafiyadan boşluğum var idi, ingilis dilində çox güclü idi. Azərbaycan dilim əla idi, riyaziyyatım əla idi. Coğrafiyam yaxşı idi, ingilis dili və tarixim çox zəif idi. Hər gün iyun ayında bir saat tarix, bir saat da ingilis dili oxuyordum. Ha, belə düşündüm də. Ha, fikirləşdim ki, bunu hansısa bir kitabla oxumuşdum. Deyir ki, at yarışlarında qalib olan at başqalarından dəfələrlə qabaqda olmur. Okay. At yarışlarında qalib gələn at digər atlardan iki dəfə qabaqda olan at deyil. At yarışlarında qalib gələn at o birlərdən cəmi 2-3 metr qabaqda olan atdır. Dəfələrlə qabaqda yox, cəmi 2-3 metr qabaqda olan atdır. Və oturu fikirləşdi, bu çox mənə çox təsir elədi. Yəni, bu cümlə o vaxt üçün mənə, belə deyim də, o təşkilə kimi dəydi. Ki, mən əgər istəyirəmsə ki, 680 bal toplayayım, mənim öz sinif yoldaşlarımdan dəfələrlə yaxşı oxumağıma ehtiyac yox. Mən sadəcə bir damcı çox oxumalıyam, bir damcı. Məsələn, normalda hamı 4 saat oxuyursa, mən 4 saat 20 dəqiqə oxuyacam. Okay? O 20 dəqiqə bugün sənin üçün mənasız görünə bilər, amma o yarışın sonunda o çox böyük dəyişiklik yaradacaq. Yəni, birinci yer tutan atla ikinci yer tutan atın arasında 2 metr məsafə olur, amma birinci yer tutan atın, məsələn, mükafatı 100 min dollar, ikinci yer tutan atın mükafatı heç nə olur. Və yaxud 10 min dollar olur ki. Eyni ilə universitetdə də elədir. Məsələn, sizin 680 bal toplamağınızla 670 bal toplamağınız arasında 10 bal fərq ola bilər. Amma sizin prezident təqaüdünüz və adi təqaüdə düşməyiniz arasındakı məsafə çox böyükdür. Yəni, 2-3 dəfə daha çox təqaüd alırsınız. Və beləcə fikirləşdim ki, bax, mən o bir uşaqlardan üstün olmaq üçün hər gün gərək bilmədiyim fənləri bir də oxuyum. Hər gün deməli gecə saat 12-dən 1-ə qədər oxudum ingilis dilini, 1-dən 2-ə qədər oxudum tarixi. Bu standart idi. İyun ayının 30 günü davam belə keçdi. İmtihan gününə 3 gün qalmış isə bütün qrup yoldaşlarım, sinif yoldaşlarım belə deyim, istirahət edirdilər, nə bilim, getmişdilər rayonunda dincəlməyə. Amma mən hər gün oxudum. Fikirləşdim ki, 3 gün oxu, 3 gün. Belədim də 8 saat yatsam, bir 5 saat da yeməyə istirahətə getsə, günümə 12 saat vaxt qalır. 3 gün ərzində toplasam 36 saat vaxt eləyir də. Mən 36 saatı niyə boş verməliyəm? Biraz da təkrarlaya bilərəm. Okay? Hətta deyim ki, Yusuf müəllim, imtihan saat 11-də başlayırdı və biz elə bir Sumqayıtdan Bakıya getməli idik də. Saat 9-da çıxacaqdıq biz Sumqayıtdan Bakıya getmək üçün. Saat 7-dən 9-a qədər də mən oturub xəritəyə baxırdım. Ya coğrafiyanı təkrarlayırdım. Çox maraqlı bilirsiniz nədir? Həmən gün elə bil Aran rayonlarının xəritəsinə baxdım. Bir də beynimdə əzbərlədim ki, Kürdəmərə nə yaxındır, Ucar hara yaxındır, nə bilim. Falan. Çox maraqlıdır, məhz həmin sual gəldi düşdü. Məsələn, həmin gün o xəritəyə baxmasaydım, mən 700 bal yox, 695 və ya 690 gəlirdim. İnsanın daxilində bir onu hiss edirsən. Bir hiss edirsən, yəni bu çıxa bilər də, yəni bu ola bilər. Elədir. Qısası, gəlib düşmüşük imtihana və imtihanda
İmtihanda yeri gelmişken ben biraz geç girdim. Neye göre? Çünkü sınav imtihanlarında bakmıştım ki saat 11'de imtihan başlayırsa saat 10'da imtihana girende o 1 saat aradaki mesafe olur. O 1 saat mesafede insan belə deyim dəhşət heyecanlanır. Ha, belə düşünün də. Bir var mesela xəstəxanaya çatmışsınız. Elə xəstəxanaya çatan kimi iğnə vururlar və sən əməliyyat edirlər. Bir də əməliyyata qədər 2 saat oturursan o əməliyyat başlayana qədər sənin ömründən elə bir 2 il gedir də. İmtihan da oxşar prosesdir. Yəni imtihan saat 11-dədirsə və sən saat 9-da gedib sinif otağında oturmuşsansa, o 2 saat sənin ömründən 2 il aparır. Yəni ona görə imtihana otağa ən sonuncu girən olmaq lazımdır. Mən imtihana sonuncu girdim. Girməmişdən öncə biraz əl üzümü soyuq su ilə yudum. Biraz belə dartındım, idman hərəkətləri elədim ki, o mənə bir nəfər demişdi ki, beynivə yaxşı qan işləmək üçün çalış əl qolunu hərəkət etdir. Və imtihan başladı. İmtihan başlayanda hansı taktikalar istifadə edirdim, indi dostlarla bölüşəcəm. Deməli, ilkin olaraq fikirləşdim ki, mən oturub bütün fənləri bir-bir eləməkdənsə, mən birinci çox sürətlə keçim, çox sürətlə. Yəni, necə? Bax, bu 700 balı əmələ gətirən sualların içində 400-500 ballıq sual var ki, onları mən gözüyumdu bilirəm. Gözüyumdu bilirəm. Məsələn, belə düşünün də, bu iki sözdən hansı sinonimdir kimi? Okay? Məsələn, tutaq ki, yerimək, gəzmək. Bunlar tutaq ki, sinonimdir. Bu şəkildə çox sadə olan, məsələn, bir 60-70 dənə sualı başladım yazmağa. Hansında ki, heç 2-3 saniyə də vaxt sərf eləmək. Baxıram, yazıram, baxıram, yazıram. Sürətli şəkildə belə getdim. Bu da hardasa bir 30-40 dəqiqə çəkdi ya çəkmədi ki, artıq bir xeyli sualı bitirdim. Və sonra düşündüm ki, aha, bab, artıq mən 70-80 sualı bitirmişəm və cəmi 30-40 dəqiqəm gedib, hələ 2 saat nə qədər qalıb. Bu cavablarla artıq yəqin mən rahat dövdüm. Yəqin ki, tam əmin olduğunuz suallar idi də, düzdür, elmə. 100%, 100%. Hə, 100%. Yəni, bunları adım kimi əminəm. Və bu sualların cavabı eləyir 400 bal. 400-500 bal məni, belə deyim də, ən pis ehtimalda mən ortabab bir universitetə girmişəm. Məsələn, atıram, bax ki, İqtisad Universitetinə girmişəm. Yəni, düzdür, ortabab deyil İqtisad Universitetinə, amma ən azı bir, hər hansı bir fakültəyə girmişəm. Yəni, texnikuma düşmür. Bu biraz özgüvən yaradır insanda. Hə. O həmin anda artıq sənin həyəcanın ölür. Abituriyentlərin elədiyi ən böyük səhv budur ki, onlar başlayırlar ən çətinlərdən ən çətin bir dənə sualı, məsələn, işləyirlər 1-dən, 2-dən, 3-dən, 4-dən, 5-dən. 35-də tutaq ki, bir dənə suala ilişirlər və yaxud 23-də bir dənə suala ilişirlər. Hansı ki, bu sual onun bir 4-5 dəqiqəsini aparır. Bilmədiyi üçün o sualı bütün başlayır həyəcanlanmağa və bu həyəcan onun bütün obrisi dəqiqələrində təsir edir. Okay? Məsələn, belə düşünün də, elə bil ot bişirsiniz siz. Ot bişirsiniz. Dəryaz kərənti düşünün. Kərənti ilə ot biçə-biçə gedirsiniz. Ortalıqda görürsünüz ki, bir dənə təpə var. Təpə. Deyirsiniz ki, bir dənə bu təpəni mən aradan götürüm də. Başlayırsan kərənti ilə təpəni dağıtmağa. Dağıdırsan, dağıdırsan, dağıdırsan. 2-3 dəqiqə keçir və sonra baxırsan kərəntinin ağzı körşandı. Daha kəsmir. Proses imtihanda eyni ilədir. Sən bir dənə çətin suala ilişirsən əvvəldə və o suala vaxt itirdinsə və salam, sənin bütün imtihanın kərəntinin ucu kimi körşanır və sonra işləyə bilmirsən. Ona görə ilk 30 dəqiqədə mütləq sürətli şəkildə adın qədər əmin olduğun sualları işləməlisən. Birinci bunu elədim. Ondan sonra nisbətən çətin suallara keçdim. Elə bir hansı ki, maksimum 30 saniyə vaxt aparacaq məndən. Hə? Məsələn, riyaziyyatdan bunu hesablab. Məsələn, əvvəlcə riyaziyyatdan su kimi bildiyim, tutaq ki, 15 dənə sualı yazmışdımsa, indi hesablama tələb eləyən 5 dənə sualı yazıram. Okay? 3-4 dəqiqəmi aparacaq yox, 1 dəqiqəmi aparacaq, maksimum 30 saniyə 1 dəqiqəmi aparacaq sualları işləyəcəm. Bu şəkildə bir 30 dənə sual da bitirdim. Artıq bir 100-ə qədər sualı yazdım, qutardım və cəmi 1 saat 10 dəqiqəyə, 1 saat 20 dəqiqə belə keçdi. Aha, indi əmin oldum ki, mən 500 balı artıq keçirəm və bu yaxşı universitetə qəbul olmaq üçün şərait yaradır. Üçüncü mərhələ nə oldu? Üçüncü mərhələdə fikirləşdim ki, mən neyniyim? Bu sualları artıq əminəm də, bu sualları cavab kartına köçürüm. Amma Ruska ilə yox.
bir-bir kitabçadakı sualların cevabını karandaşla balaca cevap kartına koydum. Mesela birinci sual B. Karandaşla bir dana tık koyuram. İkinci sual C. Karandaşla bir balaca tık koyuram. Üçüncü sual mesela D. Karandaşla tık koyuram. Yani üçüncü mərhələ belə deyim də, birinci rahat suallar işlədim. İkinci orta suallar işlədim. Üçüncü işlədiyim sualları cevap kartına karandaşla tıkladım. Okay? Hansı ki sonradan lazım gələrsə poza bilərim. Bunu bu arada fasilə vermək istəyirəm. Baxın, əksər abituriyent nə edir? Cavabı tapan kimi, məsələn, bir 100 dənə sualın cavabını tapan kimi götürür ruskaya başlayıb qaralamağa. Orada bir dənəsində səhv eləyirsə, bir 4-ünü 5-li sürüşdürür. Bir daha elir ki, artıq 4-ün 5-ini qaralayıb. Ona görə, qaralamağı 2 dəfə yoxlamadan köçürmək olmaz. Bu, bir mənalı şəkildə qayda olmalıdır ki, karandaşla birinci tıklayın, ondan sonra ruskaya qaralayın. Okay? Mən üçüncü bunu elədim. Bildiyim sualların cavabını, cavab kartını karandaşla tıkladım. Hələ ruskaya əl dəymirəm. Bir saat nə qədər də vaxtım qalır. Ondan sonra keçdim çətin sualları. Ən çətin sualları, hansı ki bilmədiyimiz suallar. Ondan sonra keçdim. Bilmədiyim suallara keçdikdən sonra başladım onları hesablamağa və beləcə sonda 3-4 dənə sual qaldı. Cəmi 5 dənə sual qaldı. Qalanlarını demək olar hesabladım, qurtardım. Baxdım ki, bu 5 dənə sualı ümumiyyətcə bilmirəm. Yəni, özümü öldürməyin bir mənası yoxdur. Heç ağlımda da yoxdur bunların cavabı. Yəni, bir var ki, hesablayasan tapa bilməyəsən. Bir də var, ümumiyyətcə hesablama metodunu bilməyəsən. Okay? 120 sualı yazmışam, tıklamışam və hələ bir yarım saatdə vaxtım qalıb. 5 dənə sualı ümumiyyətcə bilmirəm. Mənim bir riyaziyyat müəllimim var idi, Elman müəllim. Elman müəllim o vaxtı mənə bir dənə taktika öyrətmişdi. Bu taktikanı indi dostlarla bölüşəcəm. Deməli, demişdi ki, bax, tutaq ki, Azərbaycan dilindən 25 dənə sual var. Okay? 25 dənə sual var. Bu 25 dənə sualın içində hər sualın 5 dənə variantı var. A, B, C, D, Y, düzdür. Bu o deməkdir ki, məntiqlə 25 dənə düz cavab varsa, bunun 5-i A olmalıdır, 5-i B olmalıdır, 5-i D, 5-i C, 5-i D, düzdürmü? Okay. Yəni, standart bölüşdürsək, 5A, 5B, 5C, 5D, 5D də Y olmalıdır. Amma, burada bir dənə amma var. 5, 5, 5 bölünmür suallar, çox təəssüf ki. Suallar ya 4, ya 5, ya da 6 hesabla düz olur. Yəni, 25 dənə sualın içində ya 4, ya 5, ya da 6 dənə A variantı ola bilər. 10 dənə A ola bilməz, məsələn. Niyə ola bilməz? Məsələn, əgər TGDK 10 dənə A variantı düz olma ehtimalı qoysa, tutaq ki, Elçin adında bir dənə oğlan, ümumiyyətcə bu fəndən heç nə bilmir. Deyir ki, əşi, onsuz da A'ları atım geçsin, Allah bilir nə olar da. Götürüb bütün A'ları qaralayır. 10 dənə düz cavabı olur. 15 dənə də səhv cavabı olur da, düzdür mü? Bu 15 dənə səhv cavab neçə dənə düz aparır? Məsələn, deyək ki, 4 dənə də 4 düz aparır. 300-də 75 düz aparır. Okay? Laf deyək ki, 4 dənə düz getdi. 9 düz cavab var, 16 səhv cavab var. 9 dənə A variantı var, qalanlar digər variantlardır. A variantını yazan adam 9 düz sual tapırsa, bu demək ki, 16 dənə səhv cavab, 4 dənə düz cavabı aparır, yerdə 5 dənə düz cavab qalır. Ya bu insan haqsız olaraq 5 dənə düzlə, şeydən, belə deyim, o sıfırdan çıxır. TGDK bunu eləməz. TGDK heç kimə bilmədiyi halda bal toplamağa imkanı vermir. TGDK bütün balları belə deyim də, minimum, maksimum belə deyim də, o interval qoymaqla salır. Yəni, bir variantdan minimum 4, maksimum da 6 düz cavab olmaqla salır. O vaxt elə idi, indi bilmirəm necədir. İndi ola bilər ki, bəlkə də sistemləyir. Və beləcə oturub bir-bir hamısını saymağa başladım. Azərbaycan dilini baxdım. A 5 dənə, B 4 dənə, C 6 dənə, D 5 dənə, Y 3 dənə. Bax ki. Y 3 dənə. Və mənim də bir dənə tapmadığım sual qalıb.
Aha, deməli bu Y olmalıdır. Çünki Y'lərin ehtimalı azdır. Okay? Yəni Y olma ehtimalı daha çoxdur. Və Y'ni attım. Yəni, keçdim ingilis dilinə. Baxdım ki 8 dənə A çıxıb. 7 dənə A çıxıb. A, demə, A bu qədər ola bilməz axı. Deməli A olan suallardan hansını səhv yazmışam. Okay? Baxmağa başladım ki A olan variantların hansını. Ah, gördüm ki məsələn məsələn riyaziyyatdan olur da mənfi əvəzinə müsbət götürürsüz. Va belə simvolik səhvlərdə. A baxdım ki mən simvolik bir dənə səhv eləmişəm. Onu düzəltdim. A-lar düşdü 6-ya. Məsələn ingilis dilindən gördüm ki tutaq ki B variantından 3 dənə düz var. 2 dənə də tapmadığım suallar var. Deməli o tapmadıqlarımın B olma ehtimalı çoxdur. Onları götürüb B yazdım. Va belə belə 5 sualı da hansının yəni təxmini atmadım da o sual tapmadığım sualların ehtimalına görə qaraladım. İmtahandan çıxdım. Çıxandan sonra əlbəttə ki müəllimlərimə birinci zəng edib o bilmədiyim sualları soruşdum. Və elə onlar dedilər ki düz atmışsansa da düz atmışsan. Təbrik edə bilərik səni. Və axşamı biz Space TV-də yoxladıq. Space TV-də yoxlanda gördük ki, həqiqətən də 700 bal olmalı. 700 bal çıxıb heç gözləmirdim. Bu bir növ, bəlkə də şans məsələsidir. Bəlkə də, nə bilim deyir, daha çox hazırlaşanlara daha çox şans gəlir. Bundan sonra nə proses baş verdi? Bundan sonra bizim evimizə qəzetlərdən gəlməyə başladılar, televiziyalardan gəlməyə başladılar. Çoxlu, belə deyim də o, ulduz xəstəliyinə tutulduq da çoxlu müsahibələr almağa başladılar, hədiyələr verməyə başladılar. Və ən böyük hədiyə də deməli sentyabr ayının səhv eləməmişsə 13-ü idi. Ondan qabaq deməli cənab prezident şəhərimizə gəlmişdi və orada ona təqdimat elədilər ki, bəs bu oğlan 700 bal toplayıb. O da orada bir kəlmə işlətdi ki, həyat şəraitindən maraqlanarsınız. Və beləcə tədbirlərin birində bənə ev hədiyə elədilər. İki otaqlı yeni tikilidə bir ev hədiyə elədilər. Şəhərin icra başçısı tərəfindən. Çox sağ olun. O belə çox kritik mənzərə idi. Çünki çox kövrək anlar idi. Biz o vaxt yataqxanada qalırdıq və bizə ev hədiyə edirlər. Həm də 17 yaşında bir uşaq üçün bu çox böyük bir şeydir də. 17 yaşında ev almaq hər adama nəsib olmur. Universitetə qəbul oldum. Prezident yanında İdarə İşlər Akademiyasına girdim. Və prezident təqaüd almağa başladım. Bir müddətdən sonra orada ixtisası seçəndə də yeri gəlmişkən bu dediyim abituriyentlərə faydalı ola bilər. Ailə təzyiq göstərdi ki, mən seçim dövlət idarəçiliyini. Dövlət idarə etməsini. Amma qəbul olub gördüm ki, yox, bu həqiqətən də mənim arzularımın belə deyim də ixtisası deyil. Və mən yenidən biznes idarəçiliyinə qayıtdım. Yəni biznes oxumağa başladım. Biznesmenlərlə maraqlanmağa başladım. Fərdi inkişaf kitabları oxumağa başladım. Və xaricdə təhsil almağa qərar aldım. Qəbul oldum İngiltərəyə və Təhsil Nazirliyinə təqaüd üçün müraciət elədim. Çox təəssüflər olsun ki, Təhsil Nazirliyi mənə təqaüd ayırmadı. O vaxtı bu belə deyim də, o həyatın mənə vurduğu ilk təşkil oldu. Və onda mən özümə söz verdim ki, bir də heç vaxt heç bir quruma təqaüd üçün müraciət eləməyəcəm. Yəni ya öz hesabımı oxuyacağım ya da heç kimdən asılı olmayacağım təhsil almaq üçün. İndi Adon Universitetində MBA alıram və oranın ödənişini heç kim ödəmir, özüm ödəyirəm. Adon Universitetinin MBA ölkənin ən bahalı proqramıdır. Yəni, ondan bahalı proqram yoxdur. Təşəkkür edirəm. Belə indi hal-hazırda Panda School adında şirkət qurmuşuq. Digər Dadaşov Business School adında məktəbimiz var və bu məktəblərdə çalışan insanların sayı 100-ü keçibdir. Bu şirkətlərdə çalışan insanların təlimlər verirəm, seminarlar verirəm, xoşbəxt ailəm var. Nə gözəl. Və fikirləşirəm ki, bütün bunların o belə deyim o səbəbi o Təhsil Nazirliyinin İngiltərədə təhsil almaq üçün təqaüdü vermək. Fikirləşirəm ki, bəzən aldığımız yoxlar bizi aldığımız hələrdən daha çox güclü edir.
Məsələn, ola bilər ki, hansısa abituriyent haradasa sınsın, haradasa yox alsın, haradasa istədiyin nəticəni almasın. Amma əmin olmaq lazımdır ki, bəzən aldığın yox, alınmayan iş aldığın hədən və yaxud alınan işdən daha faydalı olur. Əgər sənin hədəfin böyüksə və nəsə alınmırsa, bu deməkdir ki, səni daha yaxşı bir şeyə doğru istiqamətləndirir. Görmək lazımdır. O sarı simi tutmaq lazımdır. Belə Yusuf müəllim, bir daha ümumiləşdirsən, abituriyentlərə nə faydalı ola bilər? Deməli, imtahanda 5 şeyə əməl edəcəksiniz. 1. İmtahana gec girirsiniz. Girib 1 saat oturmayın otaqda. Otağa ən sonuncu girən olun. Girməmişdən öncə soyuq suyla əlinizi yuyursunuz. Biraz dartınırsınız, idman hərəkətləri edirsiniz ki, bədəninizə qan yaxşı işləsin. 2. İşlər ki, suallara birinci ən rahatlardan başlayın, ən sadələrdən. Adınız kimi əməl elədiyiniz suallar, adınız qədər əmin olduğunuz suallardan başlayın və birinci ən sadə sualları işləyib bitirirsiniz. 3. Sonra nisbətən çətin olan, maksimum 1 dəqiqə hesablama tələb edən sualları keçirsiniz. 4. Tapdığınız sadə və nisbətən çətin olan sualların cavablarını cavab kartına karandaşla tıklayırsınız. Hələ qaralamırsınız. Hələ ruşqaya əl toxu. Ümumiyyətcə, ruşqanı qoyun qarağa. Ruşqanı ancaq əlinizə nə vaxt götürürsünüz? İmtahanın bitməsinə rovna 20 dəqiqə qalmış, düz 20 dəqiqə qalmış, maksimum 15 dəqiqədə, 20-15 dəqiqə qalmış. Cavab kartını qaralamağa. Bəs alın. Ruşqanı başqa əldə etmək lazım deyil. Sualları işləyəndə karandaşla işləyirsiniz. Sualları, cavab kartını karandaşla köçürsünüz. Ancaq qaralayanda, cavab kartındakı o karandaşları qaralayanda ruşqanı eləmək lazım. Deməli, 1. Sadə sualları işləyirik. 2. Nisbətən çətinləri. 3. Karandaşla tıklayırıq. Tıkladıqdan sonra 4. Ən çətin bildiyiniz sualları işləyirsiniz. Hansı ki, hesablanması 2-3 dəqiqə çəkir. 5. Sualları bir də yoxluyorsunuz. Mən o dediyim kimi A, B, C, D, Y variantlarını saymışdım. Amma siz başqa cür də yoxlaya bilərsiniz. Məsələn, əvvəl 1-dən 125-ə işləmişsinizsə, indi 125-dən 1-ə qədər bir-bir baxa-baxa gələ bilərsiniz. Amma yoxlama mütləq olmalıdır. Necə deyirlər, təkrar biliyin anasıdır. İmtahanda 650-ni keçməyin anası işlədiyiniz sualları bir də işləməkdir. Buna görə ilkin etapda, ilkin 2 saat ərzində heç bir sualda işləyib qalmaq olmaz. Maksimum sürətli getməlisən. Maksimum sürətli. Və ən sonda imtahanda 15 dəqiqə qalmış qaralamağa başlamaq lazımdır. Düşünürəm ki, 700 bal toplamağın belə deyim, o sirləri buyur. Amma hər şey bundan da öncə gələn o detallar, hansı ki, bir nəticə tapırsınız, bir hədəf tapırsınız, məsələn 680 məndə idisə, bu kimdəsə 600 ola bilər, kimdəsə 650 ola bilər. Bu hədəfi hər yerə yazırsınız. Sizdir istəyirəm, təəssüflər olsun ki, yəni şagirdlər hazırlıqlara başlayanda hədəfsiz olurlar. Hədəf qoymadan qeyri-müəyyən hədəfə doğru gedirlər. Yəni hədəf qoymaq çoxmu vacibdir? Yəni hədəf mütləqdirmi? Hədəfin olub və o hədəf üçün çalışmalısan. Çox maraqlı bir kitab var. Nağıl kitabdır. Alisa Möcüzələr Ölkəsində. Yəqin eşitmiş olarsınız. Orada deməli dovşan var. Əsərin baş qəhrəmanı bir dovşandır. Tois Alisadır. Əsərin baş qəhrəmanı Alisadır. Alisa deməli meşədə gəzərkən bir dovşana rast gəlir. Burada məni güldürürlər. Dovşan Alisadan soruşur ki, sən hara getmək istəyirsən? Alisa deyir ki, Alisa dovşandan soruşur ki, mən hara gedə bilərəm? O da deyir ki, sən hara getmək istəyirsən? Alisa deyir ki, mən bilmirəm hara gedim. Deyir, əgər gedəcəyin yerə bilmirsənsə, hansı yolla getməyin nə mənası var? Okay? Universitet hazırlığında da belədir. Tələbədən soruşuram ki, abituriyentdən soruşuram ki, sən hara qəbul olmaq istəyirsən? Deyir ki, nə bilim. Okay, sən əgər deyirsən ki, nə bilim, sən onda belə deyim də, tam təsadüfi bir yerə düşəcəksən də. Ola bilsin, hansısa kollecə düşdün, ola bilsin, hansısa Lənkəran Dövlət Universitetinə düşdün, nə bilim, o dəxilsiz bir yerə düşəcəksən. Mütləq hara gedəcəyin yeri dəqiq bilmək lazımdır. Bu çox önəmlidir. Məsələn, biznesdə necə ki, nə qədər qazanacağını dəqiq müəyyən edirsən, planlayırsan, abituriyent kimi də hansı universitetə qəbul olacağını dəqiq bilməlisən.
Bana götürüp yazmalısın. Kitaplarımın üstüne, kapının üstüne, defterlerimin başına. Bak 650 bal, Adana Üniversitesi. Mesela 610 bal, Tıp Üniversitesi. 550 bal, İktisad Üniversitesi, Türk İşletme Fakültesi. Bu kadar dəqiq olmalı sen hedefin. Mütləq deyən hedefi dəqiq bilmek. Ve çok tövsiyə edirəm ki, həmin universitete gidip bir gelsinler universitete. Bir baksınlar, orası necədir. Yani universitete yazır uşaq, ama hələ bilmir ki, hansı universitetdir bura. Hələ ömründə bir dəfə də görmüyor bu universitete. Bu ne dərəcədə absurd bir şeydir də? Doğru. Elvin Bey, ümumiyyətlə hazırlık prosesində şagirdlərin ən çox belə deyək, rastlaşdığı problemlərdir. Bu vaxt itkisi. Yəni zamanı necə bölməlidirlər, necə dəyərləndirməlidirlər. Ümumiyyətlə o proqram bir plan olmalıdır mümkün. Mən bu planla, baxın, bayaq siz qeyd elədiniz ki, mən baxdım ki, zəifəm və başladım onların üzərində daha çox çalışdım. Amma tarix və ingilis dili bir saat olaraq yerində qalırdı. Də? Oxuyurdum, mən onları mütləq şəkildə onları oxuyurdum. Yəni, şagirdlər artıqdan rastlaşırıq ki, yaxşı bilmədiyi bir fənni ondan uzaqlaşmağa çalışırlar ki, digər fənlər mənə bal gətirəcək, bundan zəif də yazsam olar. Yəni, bir plan olmalıdır mı? Yəni, vaxtı, zamanı necə dəyərləndirməlidirlər, necə bölməlidirlər ki, sonda o lazım olacaq o uğura, o hədəflərinə gedib çata bilsinlər. Okey. Yusuf mən, baxın, əgər hədəf ortababdırsa, 300-400 ballısa əgər hədəf, 200-300 ballısa, hansısa fəni sevib sevməməyin önəmsiz ola bilər. Əgər hədəfin yüksəkdirsə, 600-700 ballısa, yəni sənin hansısa fənini sevməmə ehtimalın belə yoxdur. Sevməmə ehtimalın belə yoxdur. Yəni, düşün ki, sən orta statistik olaraq 4 fəndən 20 sual cavabı yazmışsan, bir fəni sevmirsən və 10 sual yazmışsan. Sənin ehtimalın yoxdur ki, 550-ni keçəsən. Ona görə əgər hədəfin yüksəkdirsə, mütləq eyni fənləri sevmək lazımdır. Bu bir mənalıdır, aksiomadır. Yəni, məsələn, mən dediyim ki, o vaxt ingilis dilini sevmirdim, tarixi sevmirdim, amma mən iyun ayında ayıldım ki, ay adam, sən 680 bal toplamaq istəyirsən. Sən bu tarixi, bu ingilis dilini nətər toplayacaqsan? Yəni, göydən möcüzə baş verməyəcək, ağ ışıq görünməyəcəksən, nəsə eləyəsən də. Hədəf yüksəkdirsə, bütün fənləri sevməliyik. Başqa ehtimalımız yoxdur. Hansı fənlər daha ağırlıqdırsa, yəni, belə deyim də, o iki koeffisientdə pul gətir, necədir, bal gətirirsə. Məsələn, tax ki, ikinci qrupda Azərbaycan dili bir düz sual, tax ki, məsələn, 4 bal gətirir, bilməm necədir də, yoxsa 5 bal gətirir. Amma coğrafiya, riyaziyyat 10 bal gətirirsə, bu o deməkdir ki, bir dənə riyaziyyat sualın sənin iki dənə Azərbaycan dili sualının qədər əhəmiyyətlidir. Bu o deməkdir ki, sən riyaziyyat və coğrafiyanı daha çox vaxt sərf eləməlisən. Çünki bunun ağırlığı çoxdur. Tək riyaziyyat və coğrafiya elə sənə 400 bal gətirir. Yəni, bu iki fəndən 25 yazsan, o birisi fənlərdən 5-5-5 yazsan, elə sən universitetdə qəbul olmuş olursan. Okay? Düzgün bölüşdürmək lazımdır vaxtı. Vaxtı düzgün idarə eləməkdən daha çox, məncə, yuxunu düzgün idarə eləmək çox önəmlidir. Yuxunu düzgün. Çox abituriyentin problemi yuxusuz olmaqdır. Yuxusuzluq elə bir yarı ölü vəziyyətdir. Yuxu orqanizmin elə bir abnavliniya prosesidir, özünə gəlmə prosesidir. Məsələn, 3 gün yuxusuz qalan adam elə bir ondan hər şey gözləmək olar. O sənə qarşı hər şey hər pisliyə eləyə bilər. Yuxusuz adamla pis adam arasında çox sıx əlaqə var. Çünki yuxusuz adam gərgin, əsəbi, beyni tam işləməz halda olur. Okay? Ona görə abituriyent üçün önəmlidir ki, yaxşı yatsın və dincəlsin. Birinci bunu vurulamaq istəyirəm. Digər məsələ hansı ki istəyərdim çatdırın. Abituriyentlərin hazırlıq prosesi zamanı. Deyəcəyimi unutdum. İdman çox önəmlidir. Yəni, beynin fəaliyyəti üçün idman çox önəmlidir. Bir turnikdən sallanma, bir səhər durduqda pres rejim eləmə və yaxud əl ayağı bax bu şəkildə titrətmə, sağa sola əyilmələr. Bunlar
insanın belə deyim də o bədəninin aktiv olmasına, beynin yaxşı işləməsinə çox təsir eləyir. Digər vurğulamaq istəyəcəyim bir şey nədir? Bax, istənilən sahədə uğurlu olan insanlar həmin sahəni dərin araşdıran insanlar deyil. Onları çaşdıran şeylərə yox deyə bilən adamlardır. Məsələn, tutaq ki, mən iş adamıyam, biznes adamıyam. Mən də gündə 5 saat televizora baxa bilərəm. Mən də gündə 10 saat sosial şəbəkələrdə vaxt keçirə bilərəm. Mən də bütün günü Instagramda başqalarını izləyə bilərəm. Nə bilim, mən də bütün günü çayxanalarda dostlarımla domino şaqqıldata bilərəm. Bütün günü mən də, nə bilim, başqa-başqa lazımsız işlərlə məşğul ola bilərəm. Amma bu işlərlə məşğul olsam, yəni biznesdə bugünkü yerə gələ bilmərəm, başqa daha böyük yerlərə gedə bilmərəm. Okay? Eyni ilə abituriyentəm, düşünün ki, 11-ci sinifdə mən də televizorda kinolara baxa bilərdim axşamlar. 11-ci sinifdə mən də sosial şəbəkələrdə istifadə edə bilərdim. Facebook açıb dostlarımla yazışa bilərdim. 11-ci sinifdə mən də nə bilim, futbola gedə bilərdim. Həftədə 2-3 dəfə. Dostlarımla domino oynamağa gedə bilərdim. Nə bilim, dəniz kənarına gedə bilərdim. Okay? Bunları etmədiyi üçün 700 bal qazandım. Əksəriyyət insan elə bilir ki, məsələn, biz yataqxanada qalırdıq və düşünün ki, bizim evimizdə televizor açılmırdı. Anam, bacım, atam, həmçinin mən, biz televizora baxmırdıq. Çünki ona eləsəydik, nəticə alınmayacaqdı. Uğur qazanmaq, doğru. Nələri etməliyəm? Baba, insan yazır da, to-do list, nələri etməliyəm? Okay, məsələn, gündə bir saat tarix oxumalıyam, bir saat riyaziyyat oxumalıyam, bilə-bilə. Bir də bundan yanaşı, nələri etməməliyəm? Bunları da müəyyənləmək lazımdır. Okay? Nələri etməliyəmdən yanaşı, nələri etməməliyəm? Bunları da müəyyənləmək lazımdır. Nələri etməməliyəm, nələri etməliyəmdən daha önəmlidir. Yəni, insanları uğurlu eləyən şey daha çox nələri etməməkdir. Yəni ki, nələri etmək. Məsələn, Olimpiya çempionu idmanda ona görə Olimpiya çempionu olmur ki, hər sər durur, qaçır. O həm də ona görə Olimpiya çempionu olur ki, o siqaret çəkmir. O zərərli vərdişlər eləmir. Məsələn, spirt içmir. Nə bilim, başqalarla gününü keçirmir. Özünü məşqinə həsr eləyir. Okay? Abituriyent ona görə 650 toplamayacaq ki, səhərdən axşama qədər oxuyacaq. Ona görə 650 toplayacaq ki, o vaxtını digər lazımsız şeylərə sərf eləməyəcək. Abituriyentlər bir bərək götürüb, nələr məni dərsdən yayındırır. Nələr mənim üçün vaxt doğrusudur. Bunu tapmaq və bunlara çox ciddi riayət eləməyini tövsiyə edirəm. Vaxt itkisinin qarşısını almalıdır da mütləq şəkildə. 100%, 100%, 100%. Bu arada yəni Facebook-da sual kim istəsə dinləyicilərdən, izləyicilərdən suallarını versinlər. Əvvəldən sual yazanlar o artıq görünmür, əvvələ keçib. Zəhmət olmasa təkrar suallarını verə bilərlər. Elvin bəy sizin suallarınızı cavablandırar. Elvin bəy, şagirdlərin özlərini motivasiya etmələri, yəni motivasiya da çox vacibdir. Düşünürəm ki, həmin müddətdə, həmin dövr ərzində. Necə motivasiya etsinlər? Necə motivə olunsunlar? Yəni, sizcə burada valideynin rolu nə qədərdir? Müəllimin rolu nə qədərdir? Məsələn, siz özünüzü necə motivasiya edirdiniz? Okay. Yusuf əlim, motivasiyanın iki səbəbi var. İnsanı motivasiya edən birinci səbəb mənfi səbəbdir, qorxudur. Qorxu insanı ən çox motivasiya edən bir şeydir. Məsələn, belə düşünün də, tutaq ki, siz 25 yaşınız var, universiteti bitirmişsiniz və 500 manatlıq işdə işləyirsiniz. Bir nəfər sizə deyir ki, siz indi 1000 manat qazana bilərsiniz. Amma bunun üçün 6 aya kursa getməlisiniz. Okay. Siz də bana deyirsiniz ki, bu gün sabah, elə belə uzadırsınız. Niyə tərpənmirsiniz? Niyə getmirsiniz kursa? Niyə çox qazanmaq istəmirsiniz? Çox qazanmaq istəyirsiniz, amma belə deyim də, hazırlıq prosesi sizə çətin gəlir. İndi vəziyyəti biraz çətinləşdirək. Deyək ki, ailənizdə Allah eləməsin, bir dializ xəstəsi var və hər ay onun müalicəsində 500-600 manat pul xərcləməlisiniz. O zaman nə olacaq? Həmin adam dərhal kursa başlayacaq. Dərhal 1000 manatlıq iş yerlərinə müraciət edəcək. Çünki onun neqativ səbəbi var, onun qorxusu var. Düzdür?
Bu pis motivasiyadır. Amma yenə də motivasiyadır. Bir də digər bir şey düşünün. Məsələn, həmin adam fikirləşir ki, mən bir ilin tamamında özümə, məsələn, Mitsubishi Lancer avtomobili alacağım. Götürür, yazır divara, şəklini yapışdırır, hər gün xəyallarında canlandırır və hesablayır ki, mən tutaq ki, 12 min manata Mitsubishi Lancer almaq üçün hər ay gərək 1000 manat pul yığam. Hər ay 1000 manat pul yığmaq üçün mənə gərək hər ay en azı 1300-1500 pul qazanım. 1500 pul qazanmaq üçün nəyə edəcəm deməli, kursa gedib özümü təkmilləşdirməliyəm və gedəcək kursa. O isə pozitiv səbəbdir. Baxın, eyni adam tənbəl kimi kürt yatada bilər. Okay. Negatif səbəbdən, qorxudan, yəni ailəsində xəstə olduğunda da hərəkət edə bilər və yaxud özü-özünə hədəf qoyub da canlana bilər. Abituriyentdə də elədir. Ya onun, ya o tənbəl olacaq, yatacaq evdə, ya onun negatif səbəbi olacaq. Məsələn, atası qorxudacaq, əgər sən 500 baldan aşağı yığsan, sən oğulluqdan çıxaracam. Bu çox negatif səbəbdir. Okay. Və yaxud deyəcək ki, universitetə qəbul olmasan, sən üzvə baxmayacaq. Bu çox negatif səbəbdir. Ola bilər ki, bu da motivasiya yaratsın, amma bu pis motivasiyadır. Üçüncü isə özü-özünə böyük hədəfinin qoymasıdır. Məsələn, yazır ki, Bakı Dövlət Universiteti Tətbiqi Riyaziyyat Fakültəsi 630 bal. Və hər gün bunu ürəyində yaşayır. Bu pozitiv səbəbdir. İnsanın motivasiyası, belə deyimdə, hədəfi böyük olanda motivasiyası da böyük olur. Məsələn, siz yəqin ki, belə deyimdə, elə abituriyentləriniz var ki, bütün günü sosial şəbəkələrdə vaxt öldürürlər, WhatsApp-da yazışırlar, nə bilim, uşaqlarla çayxanaya gedirlər, gəzməklərə gedirlər, onu bunu izləyirlər ancaq TikTok-da, Instagram-da. Bu insanın niyə belə olduğunun bir dənə səbəbi var. Bu adamın böyük hədəfi yoxdur. Bu adamın böyük həyat hədəfi yoxdur. Əgər onun böyük hədəfi olsa, o keçən saatinin hər dəqiqəsini qədrini biləcək. Motivasiyada qalmağın nömrə bir yolu böyük hədəf qoymaqdır. 350 ballıq potensialı olan abituriyent özünə 550 bal hədəf qoysun, görün o necə dirçələcək. Aydındır. Çox sağ olun. Bir nəfər Sevda Məmmədova yazır. İmtihan stresindən necə azad olmaq olar? Okay. Sevda xanım, imtihan stresi iki səbəbdən yaranır. Ən birinci səbəb və ən böyük səbəb hazırlıqsız olmaqdır. Hazırlıqsız olmaq. Bax, belə deyim də, düşünün ki, məsələn, siz sizə sual verirəm ki, öz yaşadığınız ərazidəki marketə getsəniz və bunu gecə saat 3-də eləsəniz, qorxarsınız mı? Siz deyəsiniz ki, əşi, mən o marketin yolunu gözü bağlı da bıraxsın o marketə gedirəm. Niyə qorxuram ki? Niyə qorxmursunuz? Çünki sıra yolunu bilirsiniz. İndi deyirəm ki, siz bizim Sumqayıtdakı məhəlləmizdə ilk dəfə gəlmişsiniz bizə qonaq və gecə saat 3-də bizim marketə getməyə qorxarsınız mı? Siz deyərsiniz ki, yəqin ki, qorxaram. Çünki birdən narkoman olar, birdən nə bilim, necə deyim, oğrusu olar, kimsə qulduru olar. Nəyə görə bilmədiyiniz şeylər sizi qorxudur? Bildiyiniz şeylər qorxutmur. İmtihanda da elədir. Əgər siz bilirsinizsə, hazırlıqsınızsa, siz qorxmayacaqsınız. Düşünün ki, auditoriya qarşısında çıxış edəcəksiniz. Nə vaxt tərəddüd olursunuz? O zaman ki, siz çıxışınızı bilmirsiniz, hazır deyilsiniz. Düşünürsünüz ki, auditoriya sizdən qat-qat çox bilir. Amma hazırlıqlı olanda heç bir... Məsələn, siz bilirsiniz də, bu canlı yayıma qoşulmamışdan öncə mən harada idim? Bakıdan gəlmişdim, gecikdim, qaça-qaça qalxdım və belə çox rahatlıqla çıxdım efirə. Çünki danışacaqlarımın hər birini detal bilirəm. Amma hazırlıqsız olanda insan qorxur, həyəcanlı olur. Birinci səbəb imtihanında narahatlığın səbəbi hazırlıqsız olmaqdır. Siz əgər 200-300 bala güman edirsinizsə, siz imtihanda əlbəttə ki, həyəcanlanacaqsınız. İkinci səbəbi isə psixoloji bir bariyerdir. Necə ki, məsələn, pişikdən qorxan adamlar yəqin ki, görmüşsünüz də. Pişik qorxuludur mu?
Pişikdə qorxulaq heç nə yoxdur. Amma adam beyninə qoyub ki, bu pişik qorxulur. Okay. İkinci isə psixoloji bariyerdə. Daha ona mən belə deyim də, ipucu verə bilmərəm. Ona gərək bir psixoloqla müzakirə eləyəsiniz ki, niyə mən imtahana qorxuram? İmtahan streslərini azaltmaq üçün mən deyərdim ki, əlavə olaraq deyərdim ki, imtahan, sınav imtahanlarında daha çox iştirak etmək də aradan qaldırır. Çünki insan o situasiyanı tez-tez yaşayır, artıq ona öyrəncəkli olur. Növbəti qəbul imtahanına girəndə onu da sınav imtahanını hesab eləyərək artıq o stresini azaltmış olur, o narahatçılığını daxilindən atmış olur. Yəni, yaxşı olar ki, şagirdlər sınav imtahanlarında da belə deyək də, sıx şəkildə iştirak etsinlər. Yusuf müəllim, elə bayaq dediyimə gəlir də bu da. Yəni, tanıdığınız şey, dəfələrlə elədiyiniz şey sizin üçün qorxulu olmur. Əgər sınav imtahanlarına 15 dəfə girmişsinizsə, bu artıq sizin üçün çox adiləşir. Doğru, doğru deyirsiniz. Yaxşı misaldır. Allahverdi Xəllov, Cümşüdov, Elgün eyni zamanda bir neçə izləyicilər eyni sualı yazıblar. Fənni sevmək, fənnə maraq yaratmaq üçün nələr etməliyik? Yəni, əvvəldə qeyd elədiniz, sizin maraqlarınız texniki fənlər olub, riyaziyyat, fizika. Yəni, maraq nədən yaranır? Yəni, şagirdlər özlərində o marağı bu məqsədli şəkildə mi olur? Yoxsa elə sinifi yuxarı gəldikcə, yuxarı siniflərə gəldikcə qavrama, mənimsəmə daha yaxşı olduğundan mı maraq yaranır? Yoxsa mən yenə deyirəm, məqsəd qoyur ki, mən biologiya fənnini sevəcəm və onu yaxşı öyrənəcəm. Yəni, bu maraqları necə yaratmalıdır şagird özlüyündə? Çox yaxşı sualdır. Məsələyə belə baxaq da. Məsələn, sizə sual verirəm ki, bir qızın paltarlarını necə sevə bilərsiniz? Yaxud bir qızın yaşadığı şəhəri necə sevə bilərsiniz? Və yaxud bir qızın, nə bilim, valideynlərini necə sevə bilərsiniz? Siz o qızın özünü sevsəniz deyil. O paltar, şəhər, valideyn, bundan sonradan gələn detallardır. Yəni, bunlar ana səbəblə bağlı olan şeylərdir. Məsələn, tutaq ki, siz qarşı cinsi sevdikdə onunla bağlı olan çox şey sevməyə başlayırsınız. Bəlkə də normal vaxtda bunlar sizə xoş gələn bir şey deyil. Hə? Məsələn, tutaq ki, bir xanımdan soruşsan ki, hansı avtomobili soruşursan, böyük ehtimal ki, onun sevdiyi oğlan hansı avtomobili sevirsə, o da onu sevir. Okay? İmtihanda da belədir. Məsələn, doğru. Siz fənni necə sevə bilərsiniz? Siz qəbul olmaq istədiyiniz hədəf böyük olanda və o institutun fakültəsi çox bal tələb edəndə və onu ürəyinizdən istəyəndə siz institutu sevdiyiniz üçün hazırlıq prosesini sevəcəksiniz. Okay? Elə bir institut düşünün ki, o qızdır, hazırlıq prosesi o qızın paltarı və yaxud da qızla bağlı olan xatirələr. Belə əlaqələndirə bilərik də. Sevmədiyiniz şeylər, normalda sevmədiyiniz şeylər də sizin hədəfiniz böyük olanda sizin çox xoş ola bilər. Amma belə deyim də, məsələn, hər səhər durub dəniz qırağında bir saat qaçmaq nə dərəcədə xoş bir şeydir də? Bu əksəriyyətimiz çox xoş olan bir iş deyil. Amma sən olimpiya çempionu olub yarım milyon mükafat qazanmaq istəyirsənsə, sən bunu sevərək edəcəksin. Burada sevdiyin qaçmaq prosesi deyil. Sevdiyin sən onun yarım milyon mükafat. Mükafat böyük olanda prosesin özünü də sevir adam. Sonra? Belə görünür ki, yəni məqsədi qoyub, artıq o məqsədə getmək üçün insan başlayır o fənni, o belə deyək də, hansı ki, onun gedib ona o məqsədinə çatacağı, həmin fənləri sevməlidir və yəni bunun ayrı yolu yoxdur və onu təbii ki, o arzuları ilə arzuların arxasında getdiyi üçün sevir, belə deyək. Daha çox onu oxumağa başlayır, ona o fənni fənlə daha çox meyil salır. Doğru. Sonda nə tövsiyə edə bilərəm, Yusuf müəllim? Buyurun. Burada onu da əlavə edə bilərəm ki, burada öyrətmənin də, öyrədənin də rolu böyükdür.
Yani müəllim də o fənni o şagirdə sevdirməyə bacarmalıdır. Günay Salmanlı yazır. Abituriyent telefon işlətməlidirmi? Gündə nə qədər telefona vaxt ayırmaq olar? Günay. Siz dediniz, bunu da cavablandırsaq yaxşı olar. Günay, mənim o vaxtı, deməli, ailəm gedib kreditə mənə çəkilişli N70 telefonu götürmüşdü, hansı ki WhatsApp-ı var idi, Facebook-ı var idi. Bir ay işlətdim mən onu, mən gördüm ki, bu əməlli başlı vaxtımı alır da, oturub mahnılara qulaq asıram, videolara qulaq asıram və bu imkan verməyəcəm mən üstə gireyim. Onu verdim atama, adi zəng gəlib zəng edən bir dənə telefon götürdüm. Şiddətlə tövsiyə edirəm ki, adi telefon işlədəsiniz. Yəni zəng gəlib zəng edən telefon işlədəsiniz. Təkcə WhatsApp-ın özü elə gün ərzində ən azı bir yarım saat adamın vaxtını aparır. Ona görə bu məsələyə biraz diqqətli olsanız yaxşı olar. Bu bir müddətli idi də, bir illikdir. Sosial şəbəkələrdən. Bəli. Bəli. Kifayət qədər sosial şəbəkələr var, yəni sayt çox, WhatsApp bir tərəfdən, yəni televiziya kanalları. Burada iradə də lazımdır ki, abituriyentə üçün. Mən yəni 2 ili televizora baxmayacağım, mən Facebook profilim olmayacaqdır, mən WhatsApp işlətməyəcəm, fərz edək ki. İndi hal-hazırda hər şey online üzərindən olduğu üçün yəni məcburdular ki, müəyyən işləri WhatsApp-la, yəni telefonla, Zoom-la, Zoom proqramı ilə görsünlər. Amma yəni bu müvəqqəti çətinlikdir də, yəni bu bir aylıqdır. Elədir. Təbii ki, yəni məqsədə çatmaq üçün, uğura çatmaq üçün mütləq şəkildə vaxtlarına, vaxt ən dəyərli resursdur də onlar üçün, abituriyent üçün. Elədir, Yusuf. Elədir. Birinci növbədə zamanı düzgün idarə etməlidirlər ki, uğura gəlib çatsınlar. Elədir, Yusuf müəllim. Müəllimlərin də bu arada müəllimlərin də sualı var. Uşaqları necə istiqamətləndirmə və onların imtahan qorxusunu azaltmaq üçün biz nələr etməliyik? Belə bir deyim var, deyir, öyrənə bilməyən şagird yoxdur, öyrədə bilməyən müəllim var. Universitetə qəbul olmayan şagird yoxdur, qəbul elətdirə bilməyən müəllim var. Düzdür, indi bəzən o tamamilə sıradan uşaqlar olur ki, onlara heç cür təsir eləmək olmur. Göygöl Tədris Mərkəzinin müəllimidirsə, o heç narahat olmaq deməz. Sizin tələbələrinizin, nə bilim, 99% artıq yerləri bəllidir. Özü də çox-çox dəyərləri yüksək uşaqlardılar, maşallah olsunlar. Burada həm forumlarda görürük onları. Bilmirəm, sizin elə bir qəribə bir apavanız var ki, o konveyerə düşən uşaqlar oradan qızla dönür çıxır. Alqışlayıram buradan Göygöl Tədris Mərkəzinin müəllimlərini. Eşq olsun sizə. Mənim uşaqlarda yenə dediyim ki, böyük hədəf qoymaq lazımdır. Bilirsiniz, necə ki balaca uşaqlar ata-anasının onlar haqda olan təəssüratlarını doğruldurlarsa, tələbələrdə, abituriyentlərdə, müəllimlərin onlara haqda fikirlərini doğrulurlar. Məsələn, mən xatırlayam ki, Fazil adında bir müəllim var idi. Elə sizin tərəfdən idi o da. Hər həftədə bir dəfə gəlirdi, çiynimi sıxırdı, deyir, ayə, sən 700 bal yığacaq. Eşdirsən, ha, sən 700 bal yığacaq. O, psixoloji dəstək. Psixoloji olaraq mən beynimə otuzdururdu ki, sən nəsə böyük bir şey eləyəcəksən. Bunu biz önəmsəməyə bilmərik. Yəni, uşaqlara hərdən belə bir şeylər atmaq lazımdır. Məsələn, bizim Bakıda Dadaşso Business School adında bir platformamız var. Biraz da danışım ondan. Elə bil, tələbələr instituta girdikdən sonra ciddi bir boşluqda olurlar. Məsələn, hal-hazırda sizin tələbələriniz bütün günü hazırlaşırlar, bir-birinə şeylər bölüşürlər, testlər eləyirlər. Belə deyim də, o bir ekstra sikl baş verir həyatlarında. Amma institut belə olmayacaq, institut darıxdırıcı olacaq. Biraz onları ruhdan salmaq kimi olmasın. Universitetdə onlar bu cür həyəcanı görməyəcəklər. Biz birinci kursa qəbul olunmuş tələbələri nə edirik? Onları bir illik üzvlük kimi qəbul edirik şirkətimizə. 250 manatdır bizim üzvlüyümüz, elə də baha deyil. Onlar bir dəfə bunu ödəyirlər və biz onları hər həftə təlim və seminarlara salırıq, iş adamlarıyla görüşdürürük. Onlara seçmə kitablar veririk. Onları həyatda uğurlu eləyəcək seçmə kitablar veririk və onları uğurlu olmaları üçün mentorluq eləyirik ki,
Ax, bu iş yerlərinə müraciət elə, bu təcrübədən keç, bu kitabları oxu, bu təlimlərə gid və bu şəkildə prosesi davam elətdiririk. Məsələn, hal-hazırda bizim 150-200 yaxın üzvümüz var və onlarla biz aktiv şəkildə işləyirik. Məsələn, tələbələr qəbul olub Bakıya gəldikdən sonra sizin tələbələriniz, belə deyim də bu biraz öz şirkətimi tərifləmək kimi olmasın. Mən şiddətlə tövsiyə edirəm ki, Dadaşov Business School-a yaxınlaşsınlar, məndən bir tanış olsunlar. Və o birinci kursda, o birinci kurs onların pöhrə vaxtlarıdır da. O pöhrə vaxtlarında biz onları doğru torpağa əkək, doğru torpaqda bitsinlər. Çox faydalı bir toxum, ki, buğda toxumu, səhralığa düşsə, zayvay olub gedəcək. Amma münbit torpağa düşsə, ondan yaxşı bir sümbül yetişəcək. Çox düzgün vurguladınız, Elvin bəy. Yəni, şagirdlər, abituriyentlər, məzunlar universitetə qəbul olandan sonra çox böyük bir boşluq yaranır. Yəni, sizin hansı ki, o şirkətdə o boşluq doldurulur, yəni, alqışlayıram mən də. Şagirdlərin, məzunların, tələbələrin deyək də, ixtisas diplomu ilə bərabər onlarda yumşaq bacarıqlar deyilən bir bacarıqlar da formalaşmalıdır. Onların gələcəyi üçün, karyeraları üçün. Bəli. Sizin şirkətin də, yəni o məzunların, tələbələrin inkişafına yəni böyük dəstək olursunuz. Yeri gəlmişkən, orada Bünyad müəllimlə biz uzun müddətdə danışıqlar aparırıq ki, bu şirkətin bir prototipini Gəncədə yaradaq. Bu gənclərin inkişaf platformasını Gəncədə yaradaq. Böyük ehtimalla biz sentyabr ayından Dadaşov Business School-un bir filialına da Gəncədə start verəcəyik. Gəncə böyük şəhərdir. Özünüz bildiyiniz kimi kifayət qədər Bakıdan sonra ikinci ən böyük şəhərdir və orada gənclər üçün vahid inkişaf platformasını düşünürəm ki, start verə biləcək və çox da düşərli olacaq şəhərimizə. İnanıram ona. İnşallah. Var mı Yusuf müəllim suallarımız? Yavaş-yavaş bir sağollaşaq. Hamı təşəkkürlər yazırlar izləyicilərimiz. Demək olar ki, burada da verilən suallara ümumi olaraq cavabladınız. Bir daha təşəkkür edirik. Çox sağ olun Yusuf müəllim. Dəvətimizi qəbul etdiniz. Şagirdlərimiz üçün, abituriyentlərimiz üçün faydalı məsləhətlərinizi verdiniz. Sizin dilinizdən eşitməkləri başqa bir belə deyək də hədiyyə də onlar üçün. Bir daha təşəkkür edirəm. Təşəkkürlər Yusuf müəllim. Çox sağ olun. Mən düzü burada Facebook-da izləyənləri görmürəm. Hamıya təşəkkür edirəm dostlar. Sağ olun. Özünüzə inanın, hədəflərinizi böyük tutun. Gecəniz xeyrə qalsın. Sağ olun Yusuf müəllim. Çox sağ olun. Çox sağ olun. Təşəkkür edirəm.